Bugün Azərbaycan Respublikasının Prezidenti Zat Aliləri cənab İlham Əliyevin əvəzsiz diqqət və qayğısı sayəsində davamlı inkişafda olan daxili işlər orqanları ölkədə cinayətkarlığa, onun transmilli növlərinə qarşı mübarizədə, asayişin və təhlükəsizliyin təmin olunmasında önəmli xidmətləri ilə seçilir. Eyni zamanda vətəndaşların qanuni mənafelərinin, hüquq və azadlıqlarının müdafiəsi sahəsində üzərinə düşən funksiyaları peşəkarlıqla yerinə yetirir və hər zaman vəzifə borcuna sadiq qalaraq ona bəslənən inam və etimadı doğruldur. Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov. Polis peşəsi ağır peşədir, çətin peşədir. Polis peşəsinə öz həyatını sərf edən insan bir çox xüsusi keyfiyyətlərə malik olmalıdır. Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov Gəncə şəhərində növbəti vətəndaş qəbulu və sıra baxışı keçirir. Nazir 2 gün ərzində 384 vətəndaşın müraciətini dinləyib, problemlərinin həlli üçün tapşırıqlar verir. Müraciətlərin mütləq əksəriyyəti yerindəcə öz həllini tapıb, digərləri nəzarətə götürülür. Səfər çərçivəsində General-Polkovnik Vilayət Eyvazov daxili qoşunlarının Gəncə şəhərində yerləşən hərbi hissəsinə gedib, hərbi qulluqçuların xidmət və sosial məişət şəraiti ilə maraqlanıb. Keçirilən sıra baxışında polis və daxili qoşunlarda xidmət etmək arzusunda olan 362 gənc seçim turunun növbəti mərhələsinə buraxılıb ki, onlardan da 42 vətən müharibəsi iştirakçısıdır.